elədiyimiz Şimşat güneşten sıcaktı videosunda dostumuz Ali İbe Şimşat neşkil olayı sualini sordu bize. İnkavil sağ olsun bize sualinden ötürü. Gelin bize Şimşat neşkil olayı onayladım. Səumətdə gördüyümüz o işıq, yadıq enerji çatlamağı aslında hər yükdən partalı zıdıq çıxartdığı yüzdə olayı. Şimşat tabiatın kəhrabını boşaltmağıdır. Xumşi bulutlarla birəyət elər. Buludun içindəki su damlaları, buz kristalları bir-birinə də gəlirlər. Bu sürtünmə olanda bulut bir pətir kimi böyükləşir. Buludun üstləri pozitiv yadıq zəid adlarıdır, negativ yadıq naqsla dolar. Tabiat həblə bir nidam içində olmaq istər. Buludun altında olan naqıs yadıq negativ, üstdə olan pozitiv yadıq zəidlərlə bir yerə gəlmək istər. Bu ikisinin arasında olan hava aslında kəhrab geçirtməz. Ancaq kəhrabın yükü çoxaldığında o aradaki havayı parçalar özünə bir yol açar. İşte orada gördüğümüz bu ışıq aslında kəhrabın bir-birinə əcələnlə dəgmağını çatlamağıdır. Həgəz iki bulut arasında oluysa buna şimşat, həgəz yerlə bulut arasında oluysa mınaxı uldurum deyərik. Tabiatın bu quvvatından qeyb nəyi sormaq istəsəyiz bizə yazın, əlimdən qalın.